Öz dostlarım, yoldaşlarımla söhbət edəndə laylay rejimi deyirəm. Laylay rejimi nədir? Sənin başına tumar çəkirlər ki, baxırsan 40 il, 50 il yaşayıb, hətta başına tumar çəkirlər ki, sən yaxşı olansan. Səndən bir dənədir. Лишь бы неудобный sual verməyəsən. Yaxşı, mən yaxşı oğlanamsa, sən mənim üçün neynəmisən? Laylaydan başqa. Yaxşı, birdən indi mən yaxşı oğlan olmasam, pis yola düşsəm, narkoman olsam və yaxud da ki, İraq məhbəsə düşmüş olsam, xəstələnsəm, filan olsam, onda ağayana, qınağıyana, yəni sənin indi səndən aşağı olan adam belə hədiyyana gələcək ki, dur, gördün, narkoman imiş bu, filan pis yola düşdü, nə bilim neynədi. Qınaq obyektinə çevriləcəksən. Yaxşı, bəs indi mən halal zəhmətimlə, vicdanımla düzgün yaşayan insanam. Başıma tumar çəkənlər, siz mənim üçün neynəmişsiniz? Bunu deməkdə məqsədim odur ki, laylay rejimindən çıx. Sən onlar üçün komfortlusan. Ki, laylay səndən bir dönədir, ağıllı balam. Belə danışmağıma baxmaya özün ətrafında fikir ver. 50, 60, 70 yaşında elə adamlar var ki, laylay rejimindədir hələ. Səndən bir dönədir, ağıllı. Лишь бы он ничего большего не просил. Əlavə sən nəsə istəməyəsən. Deməyəsən ki, yaxşı, mən yaxşı oğlanam, mənə kömək elə bir də iş quraq. Bir də, sən bu qədər imkanların var. Kömək elə bir də iş quraq. Ancaq laylay rejimi. Sən yaxşı oğlansan filan. Mən söylədiklərimi dərk eləyəndən sonra sən o adamlardan qırılacaqsan. Bilirsən, bütün həyatın məqsədi infantillikdən, öz dilimizdə danışaq, uşaqlıqdan çıxmaqdır. Başa düşürsən? Uşaqlıqdan çıxmaq üçün da sənə böyük kimi yanaşmalıdırlar. Yoxsa sənə elə şağda o kimdə elə qələt eləyir. Konfet alıb apararsan gedəndə, yası olar 100 manat, toyu olar 100 manat, başa düşürsən, o çərçivədən çıxmamısansa, sən infantilsən, uşaqsan, laylay rejimindəsən. Nə olsun ki, sən düz oğlansan, yaxşı oğlansan, vicdanlı oğlansan, sənin üçün nə iniblər? Əllərində olan imkanlardan sənin üçün nə yol açıblar? Heç zat. Amma get bir dənə pis yola düş, gör hətta səndən eksik olan da yığışıb gəlib səni qınaq obyektinə çevirəcək. Bu qədər özünüzdən, başınızdan müğayət olun.